Erməni politoloq Ara Pagosyan mətbuata verdiği açıklamada deyib ki, Erdoğan'ın etirafı sübut edir ki, İran Zəngəzur dəhlizinin təhlükəsizliyinin təmin olunmasında yeganə maneə olaraq qalır. Bunun çox sadə izahı var. İndiki mərhələdə İrana qarşı olanlar Türkiyə və Azərbaycanın strateji maraqlarına xidmət edən anti-İran əhval-i ruhiyyəsi formalaşmasına xidmət edir. Təəssüf ki, bu insanlar arasında təkcə qərbpərəstlər deyil, özlərini millətçi kimi qələmə verənlər də var. Yeri gəlmişkən, mən artıq bir neçə İranlı ekspertin qorxusu ilə qarşılaşmışam ki, əgər indiyədək Türkiyə və Azərbaycan Zəngəzuru hərbi yolla işğal edib, Ermənistan İran sərhəddini bağlaya bilməyibsə, deməli bunu siyasi yolla həll edəcək. Vəziyyət o həddə çatıb ki, İran ilk növbədə Ermənistanın hərbi siyasi rəhbərliyinə inanmır və bu bizə dağıdıcı təsir göstərə bilər. Beləliklə, bu günün ən pis vəziyyətidir, deyə Paqosyan bildirib.